Bismillahirrahmanirrahim. Assalamu alaikum, hürmetli televizyon görüşler. İstiklal günlüğü haberlerimizi görüşenlerine kızgın karşılayınız. Ben Abdullah Yılgın. Programımızda vatanımız Şarık Türkistan ve dünyadaki gün tertipte bulunan haberlerine huzurunla olsun. Şıkırışımız, kıynamsız dıktınlar ekranımızı bulsun. Amerika, Xitayning 352 xil mahsulotiga tamojna bejini kechirim qildi. Amerika hükümeti Xitay'dan import kılınan 352 xil mahsulotga qarata tamojna bejini devamlı kechirim qildiganligini e'lon qilgan bo'lib, bu haqda o'xshamagan baholar o'tirg'i qo'yilmoqda. Amerika ovozining bu haqdagi xabarida bildirilishicha, Amerika Saudi vakili ishxonasi 23 mart Xitay'dan import kılınan 352 xil mahsulotdan e'lindigan tamojna bejini devamlı kechirim qildiganligini e'lon qilgan bo'lib, bu asldagi devamlı kechirim qilinmoqchi bo'lgan 549 xil mahsulotdan ko'p oz ekan. Kechirim qilish qarori 2021 yili 12 oktyabrdan boshlab bu yilning oxirigacha kuchga ega ekan. Xabarda qayd qilinishicha, sobiq Tramp hukumatı dastlabki mazgilda Xitoyning 2000 dan ortiq mahsulotining tamojna bejini kechirim qilgan bo'lsa-mu, bu mahsulotlarning ko'pincisi kechirim qilinish muddati to'shqandan keyin qayta uzartilmagan. Faqat 549 mahsulot 1 yillik tamojna beji kechirim qilinish salohiyatiga erishgan. Bularning tamojna beji kechirim qilinish muddati 2020 yili 12 oyining oxiri, ya'ni Biden hukumatı vazifaga o'ltirishdan burun to'shqan. Bildirilishicha, bultur oktyabr ayida Amerika Saudi vakili Daychi 549 mahsulotning tamojna bejining davomli kechirim qilindigan qilinmaydiganligi haqida to'xtalib, bu bahani Xitoyning Amerika bilan Xitoy o'rtasidagi birinchi bosqichlik savdo kelishimiga amal qiladigan yoki qilmaydiganligiga bog'lagan. Daychi bu yil fevral ayida parlamentga bergan dokumentida Xitoyning dunyo savdo tashkilotiga kirishning oldida bergan Xitoy bozorini chat elga ochib etish va'dasini o'rindimaganligini, shundaqla Amerika Xitoy savdo kelishimining birinchi bosqichida ishga oshirish uchun bergan va'dasini ham o'rindimaganligini bildirgan. Xitoy savdo ministrligi bo'lsa, Amerikaning bu haqdagi so'zlarini rad qilib, Amerikaning Xitoyni ayiblashining paketga uyg'un emasligini da'vo qilgan. Ma'lum bo'lishicha, Amerika tamojna bejini kechirim qilish muddatini uzartgan Xitoy mollari, suv pompasi, elektr motori, mashina zapchastlari, ximiyalik buyumlar, oila elektr saymonlari va boshqa turmush buyumlarini o'z ichiga oladi ekan. Kuzatuvchilarning tahlil qilishicha, Xitoy mollaridan tamojna bejini kechirim qilish Amerikaning pul paxallik besimini pasaytirishga foydali ekan. Pul paxallik besimi bo'lsa, bu yil Amerikada o'tkazilgan o'tir mazgillik saylam va hokimiyat beshidagi Demokratlar partiyasining parlament saylamiga ta'sir ko'rsatdi ekan. Shundaqdimi, bu qaror Amerikaning Xitoyga qaratgan savdo siyosatini tanqid qilguvchilarning qattiq noroziligini qo'zg'agan. Irqiy qirg'inchilik nomli hujjatli film rasmiy qo'yildi. Xitoyning Sharq Turkistonda ijro qilinayotgan irqiy qirg'inchilik jinoyati yuritib berilgan ismi irqiy qirg'inchilik nomli hujjatli film 22 mart Istanbulning Bayog'lu rayonidagi Taksimga joylashgan Atlas kinoxonasida tunji qitim qo'yildi. Tulay Ko'kchiman xonimning rejissyorligida ko'rilmalar bilan yuz ko'rishgan ismi irqiy qirg'inchilik nomli hujjatli filmda Xitoyning Sharq Turkistonda millionlagan Uyg'ur va boshqa yerlik millatlarni turma yoki jazo lagerlariga tashlab, sistematik irqiy qirg'inchilik yurgizib, ziyonkashlik qilayotganligi, bu jarayonda Sharq Turkiston xalqining turmalarda yoki jazo lagerlarida qanday qiyin qisqaqlarga uchirganligi, Xitoyning vahshiylarcha bostirish siyosatiga qarshi o'zining e'tiqodini, kulturini qo'g'dash yo'lida qanday kurash qilayotganligi, Xitoyning Sharq Turkiston xalqini vahshiylarcha bostirib irqiy qirg'inchilik yurgizishidagi sababları qatorliq nuqtalar guvohchilarning shohidligi hamda türlü yo'llar bilan aniqlangan dalil isbotlar orqali aniq ko'rsatib berilgan. Hujjatli filmning tunji qo'yilish marosimiga 500 ga yaqin kishi qatnashgan bo'lib, professor doktor Yusuf Qaplan film boshlanishidan ilgari so'z qilib, mazkur filmning Sharq Turkiston da'vosiga foydali bo'lishini umid qilganligini bildirdi. Sharq Turkiston xalqiga vakolatan Xalqaro Sharq Turkiston tashkilotlar birligi raisi Hidoyatullah O'g'izxon apandi so'z qilib, rejissor Tulay Ko'kchiman xonimning butun dunyo ko'rmas bo'lib olgan Sharq Turkistonda ochiq oshkora davomlashayotgan irqiy qirg'inchilikni Turkiya va xalqaroda tunishtirishga tirishchanlik ko'rsatganligi uchun minnatdorligini bildirdi. Hujjatli film oxirlashgandan keyin so'zga taklif qilingan Tulay Ko'kchiman xonim o'zining necha yildan beri turli joylarga berib hujjatli film ishlaganligini, ammo ismi irqiy qirg'inchilik nomli hujjatli filmni ishlashda irqiy qirg'inchilik yuz berayotgan Sharq Turkistonga berish imkoniyati bo'lmaganligini, bu sababli guvohchilarni birma-bir ziyorat qilib isbot to'plaganligini, hujjatli filmni ishlashga har qaysi jihatlardan hamkorlashgan kishilarga rahmat aytadiganligini bildirdi. Arqadan Tulay Ko'kchiman xonim hujjatli filmda o'z kechirmishlari haqida guvohlik bergan Istiqlol televiziyasi Turkcha bo'limi mas'uli Muhammad Ali Atayurt qatorliq shohidlarga gul taqdim qildi.
Şərq Türkistan Nözgüm Kültür və Ailə Cəmiyyətinin rəisi Münevvər öz Uyğur xanımı Tülay Gökçümən xanımğa Uyğur dopisi və qoldu keçtilənən xatirə buyum təqdim qılıb Şərq Türkistan xalqı vəkalətən minnətdarlığını bildirdi. Mazkur hüccətli filmin tunji qoyuluş mərasimi başlanışdan burun kinoxananın kiriş zalığa Xitayının Şərq Türkistandakı irqi qırğınçılıq cinayəti tunuşdurulğan surətlər qoyulub körgəzmə qılındı. Tülay Gökçümən xanımın aytdığı ismi İrqi Qırğınçılıq namlıq mazkur hüccətli film təxminən bir ay içində YouTube-da qoyuldu ekan. Şərq Türkistandakı irqi qırğınçılıq haqqında yeni dokulat elan qılındı. Şərq Türkistan İnsan Haqlarını Kötüş Cəmiyyəti 22 Mart Şərq Türkistan İrqi Qırğınçılıqı Sərləvilik Yeni Dokulatının Türkçü nüsxısını elan qıldı. Mezkur dokulat 4 bölümdən tərkib tapqan bolub, dokulatın 5-də Şərq Türkistanın Xitay təcavüzdən ilgirki umumi vəziyyəti, Xitayın Şərq Türkistanğa təcavüz qılış tarixi, işğaliyyətdən kən Şərq Türkistanda icra qılğan İslam dininə və müsəlmanlara qarşı vəhşiyanə siyasətləri və irqi qırğınçılıq cinayəti sallıq məlumatlar bilan isbatlab verilgan. Dokulatda munular tilga ilingan. Xitay Şərq Türkistanğa təcavüz qılıb girgan 1949-cı ilə Şərq Türkistanda 29500 məscid bar bolub, 1965-cı ilə qədər 15400 məscid məcburi çəkib etilgan. Atalmış mədəniyyət inqilabının axırkı məzgilində əslində bar bolğan 14100 məscid Xitay tərəfindən hər xil bahanələr bilan üzlüksüz çəkilib, aralı 1400 məscid qalğan. Dokulat yana Xitayning Sharq Turkistonga tajovuz qilib 10 yil o'tgandan keyin irqiy qirg'inchilik jinoyatini rasmiy boshlaganligi 1962-yillari 60 mingdan ortiq Sharq Turkiston xalqining Xitayning bastur siyosiy sababli Qozog'istonga ko'chishga majbur bo'lganligi, shundaylik Xitay 1966-yildan 1976-yilgacha Sharq Turkistonda ijro qilgan atalmish madaniyat inqilobi mazgilidagi qirg'in qilish islom dinini bastur siyosatlari dalil paketlik isbotlab berilgan. Undan başqa 1997-ci ilin Gulji şəhərində Xitayın səbəbsiz tutqun qılış qılmışığa qarşı narazılıq namayışı ötküzgən 3000 yaşını tutqun qılğanlıqı və şu vəqəni bahanə qılıb Şərq Türkistan təbəsində yana 65000 kişini tutqun qılğanlıqı 2009-cı ilin Ürümçi qırğınçılığındakı vəhşi bastırışda az digəndə 1500 kişini tutqun qılğanlıqı qatırlıq cinayətlərinin cəryanı və onun Şərq Türkistan vəziyyətinə göstərən təsiri təfsili bayan qılınğan. Dokulat yana Xitayning Sharq Turkiston xalqini iymon e'tiqodi, milliy kimligi, qimmat qarashlardan voz kechishga majburlaganligi, Sharq Turkiston xalqini butunlay xitoylashtirishdagi razil planiga asosan 2014-yildan boshlab zo'r ko'lamda jazo lageri ta'sis qilganligi, 2017-yildan 2020-yilgacha jazo lagerlarining 1400 dan oshganligi, lagerlarga qamalganlarning 2018-yilda 3 milliondan oshganligi, navbati bo'lsa 5 milliondan eshib ketganligi Ondan başqa Xitay rejiminin 2019-cı ilgacha zor türkümdeki Uyghur ösmürlerini Xitayning yataqlıq məktəblərgə solab, Uyghur mədiniyət mühitidin ayırgan asasda assimilasiya qılıp tərbiyeləşki başlıqanlıqı dəlil ispatlar bilən oturuğu qoyulğan. Ondan başqa dokulatiyana yıqınqı dəvirlərdə Bosniya, Arakan qatırlıq dövlət və rayonlarda yüzbərgən irqi qırğınçılıq, növətdə Xitay Şərq Türkistanda icra qılıvatqan irqi qırğınçılıq bilən sallıq məlumat, davam qılış jarayanı qatırlıq nöqtələr boyunca seleştirme qılınğan. Və Xitayning Şərq Türkistandakı irqi qırğınçılıq cinayətində ziyankeşlikke uçurğanlarının köplük cəhətdən aldınqı orunda turduğanlığı təkidlənən. Dokulat yana Xitay izgil inkar qılıb kilibatqan məcburi əmgəkki seliş cinayəti, nüfus çəkləş üçün yoluq qoyğan məcburi tuğmas qılıb etiş cinayətləri əməli dəlil ispatlar arqılıq yurtub berilgən. Cümlədən Xitay rejimi 2017-yildən 2019-cı ilgacha atalmış 5-ci əmgək küçünü yötkəb işqi uğurlaşdırış namıda Şərq Türkistandan Xitay ölkələrgə sürgün qılıb məcburi əmgəki salğanlarının 800 mindən aşqanlıqı bir türküm dövlətlərinin Xitayının irqi qırğınçılıq insaniyyətkə qarşı cinayət sadır qılğanlıqı haqqıdakı qararları xalqaradakı müstəqil sot kollegiyasının Xitayının cinayətlər haqqıda çıxarğan hökümü Xitayning qirg'inchilik yurgizishdagi maqsadi asosliq vositalari dalil isbotlari bilan o'tirg'i qo'yilgan. Rossiya qarshi elinmaydigan amerikalik diplomatlarning tizimligini yo'lladi. Rossiya qarshi elinmaydigan kishilar deb e'lon qilgan amerika diplomatlarining tizimligini amerikaning Moskvada turishliq elchixonasiga topshirdi. Turkiya Avazi radiosining xabarida bildirilishicha Rossiya Birlashgan Davlatlar tashkilotining rus diplomatlarini qo'g'lab chiqarish qaroridan o'ch olish uchun qarshi elinmaydigan kishilar deb e'lon qilgan amerika diplomatlarining tizimligini amerikaning Moskvada turishliq elchixonasiga topshirgan.
Rusya Taşqı İşlar Ministerliği bayanat ilan qılıp, Amerikanın Moskvadaki elçixanasının yuqur derecelik diplomatının ministerliği çağırtılıp, münasibetlik ultimatumdan tapşırılğanlıqını uqturğan. Bayanatta Washington'nın BDT Katibat Başkarması da ve BDT'nin New York'taki daimi vakalatxanası işlevatkan Rusya diplomatlarını çigradın qoğulap çıkırışıqı karşı mezkur karşı edinmaydıgan kişiler dep elan kılıngan Amerika diplomatlarının tizimlikinin ultimatumdan orun alğanlıqı kayıt kılıngan. Bayanatı yana ultimatumda Amerika'nın Rusya'ya karşı qozılgan her qandaq düşmanlarca hareketige qattıq cevap qaytırıldıganlıqının eskertilgenliki bildirilgen. Amerika Rusya'nın uruş cinayeti sadır kılganlıqını resmi jakarladı. Amerika Taşqı İşlar Ministri Antony Blinken, Washington'dan Rusya armiyasının Ukrayna'da uruş cinayeti sadır kılganlıqı toğırsızı yakın çıkarganlıqını ilan kıldı. Türkiye Avazı Radyosu'nun haberde bildirilişçe, Antony Blinken, Ukrayna'daki uruş keltürüp çıkargan puhralar ölümü ve Rusya'nın hücumları toğırsızı yazın bayanat ilan kılıp, Amerika'nın Rusya'nın Ukrayna'daki puhralarını zerbe obyekti kılgan hücumlarını baştın tartıplı yıkındın közütüp, hatırlap mangallıqını bildirgen. O, Ukrayna'nın Mariupol şehirdeki doktorhanı ve tiyatrhanı binalarının bombardıman kılınışını misal kılıp körüstüp, Blinken yana Rusya'nın Ukrayna'nın uxşımıgan rayonlarda puhralar ve puhralar ultrak rayonlarını zerbe obyekti kılgan hücumlarına dair paketlerinin uçuk yaki devlet bihaterlik menbelerine tayinip, estaidillik bilen tekşürülgenlikini eskertip, ötken hafta Amerikalıq salahiyetlik mütexassislerinin Ukrayna'da sadır kılgan buluş ihtimali bolgan uruş cinayeti toğırsıda paket toplaşkı tirişi vatkallıqını etkan edim. Bugün kolumuzdaki mevcut malumatlarga asasen, Amerika hükümetinin Rusya armiyasının Ukrayna'da uruş cinayeti sadır kılganlıqı toğırsıda yakın çıkarganlıqını jakarlayman digerlerini kayıt kılgan. Uyana uruş cinayeti sadır kılgıçlarının hesapkı tartılışı üçün zürür tedbirlerini kullandıqallıqını sözlerge ilave kılgan. Amerika Prezidenti Joe Biden aldın kayıpta ilan kılgan bayanatıda Putin'nin uruş cinayetçisi işgellikini ilgiri sürgen bulup, Blinken özünün bu bayanatkı tuluk koşulduqallıqını bildirgen idi. Moskva hükümeti bolsa Ukrayna'da puhralarının hücum nişanı kılınğanlıqı toğırsızdaki ayıplaşlarının asassız ikenlikini ilgiri sürgen idi. Hürmetli televizyon görüşler, şuna kılıp bugün haberlerimiz müşahede ahırlaştı. Ətki haberimizi görüşkice sizlerine Cenab-ı Allah'a taşırmız. Şuna kılıp programı ahırda ekran arkasındaki barlı hizmet taşırmağa köptün köp rahmet edemen. Esselamu aleyküm ve rahmetullah.